NTV ekranlarından və mədəniyyətimdən hər kəsə salam, hər vaxtınız xeyir olsun. Diqqət çəkən, rəngarəng və maraqlı rubrikaların olduğu bir bölümlə yenidən sizinlə bərabərik. Biz başlayırıq. Özəl reportajımızla davam edirik. Bu dəfə də çox maraqlı bir qonağımız var, səmimi bir söhbət var. Belə ki, 9 yaşında ailəsi ilə bərabər Şuşanı tərk edib. Uşaqlığında çoxlu çətinliklərlə üzləşməsinə baxmayaraq, daha sonradan yaradıcılığı ilə diqqət çəkib, dünya səhnəsinə çıxaraq 40-dan çox ölkədə Azərbaycanı təmsil edən əməkdar artist maestro Fuad İbrahimov var və səmimi də açıqlamaları var. Gəlin, özəl reportajımızı izləyək. ...1982-ci ildə Şuşa şəhərində doğulan musiqiçi 10 yaşında doğma yurdunu Cıdır düzündən havaya qalxan helikopterlə tərk etməyə məcbur olub. 1992-ci ildə doğma Şuşadan məcburi köçkün düşməsinə baxmayaraq, Fuad İbrahimov musiqiyə olan sevgisi, anasının istəyi və Heydərliyə Fondunun böyük dəstəyi sayəsində xəyallarını keçirləşdirməyə nail olub. Şuşaya qayıdış heç nəylə əvəz olması bir his deyil. Yəni, biz o 30 ili o qədər həsrətlə yaşadıq, özü də mən və mənim kimi Şuşadan didərgin düşmüş insanlar. Yenidən Şuşaya qayıtmağı, o hissi, yəni yaşanan hissi sözlə ifadə eləmək həqiqətən çox çətindir. Ayağımı ilk dəfə 30 ildən sonra yenidən Şuşaya qoyanda mən diz çökdüm həqiqətən də, sözün əsl mənasında. Hönkür-hönkür ağladım, həm sevinç hissi, həm o darıxdığım uzun illər olan hissi. O, Almaniyada musiqi təhsili alıb, böyük orkestrlərdə çalışıb. Fuad İbrahimov eyni zamanda Münxen Filarmoniya Orkestrinin və Bakı Kamera Orkestrinin baş dirijorudur. Musiqinin özünün dili var, yəni orada söz lazım deyil musiqiçilərlə danışmaq üçün. Bizim orkestrla Avropa bəstəkarlarının əsərlərini ifa eləmək alınır, amma almanlarla misal üçün bizim bəstəkarların əsərini ifa eləmək bir qədər çətindir. Çünki bizim əsərlərin o qədər gözəl naxışları var, o qədər maraqlı, çətin, zəngin melizmləri var ki, onu misal üçün almanlar o qədər duya bilmir. Amma bizim musiqiçilər təbii ki, həm Brahmsı, həm Mozartı, həm Beethovenı və digər Avropa bəstəkarlarının əsərlərini duyub və ifa edir. Ümumiyyətlə, bizim əsərləri mən hər zaman Avropada, Aziyada, Amerikada, yəni dünyanın demək olar ki, bir çox nöqtələrində, yerlərində ifa edirəm və hər zaman möhtəşəm bir reaksiya görürəm. Çox gözəl qarşılanır. O, Vətən müharibəsindən sonra Şuşada 2021-ci ildə yenidən keçirilən Xarı Bülbül Musiqi Festivalında dirijorluq edərək çoxdankı arzusunu gerçəkləşdirir. Yaşından bəri mən böyük arzum olub Fikrət Əmirovun Azərbaycan kapriciosunu ifa eləmək. Və o arzum mənim ilk dəfə Almaniyada gerçəkləşdi. 2009-cu ildə Alman orkestrindən həmin əsəri ifa elədim və çox xoşbəxt idim ki, mənim o arzum yerinə yetdi və o gürültülü alqışları, bizim dahi bəstəkarımız Fikrət Əmirovun yazdığı əsəri eşitmək, dinləmək çox həqiqətən gözəl bir hiss idi. İnanırım sizə, o arzumu yerinə yetəndən sonra mənim ilk sualım oldu ki, bəs indi nə olacaq? Və həmən də eyni arzu yenə də ürəyimdən keçdi ki, mən o gün olsun o əsəri Şuşada ifa edim. Və təsəvvürünüzə gətirirsiniz bu nə hissdir. Şuşada Cıdır düzündə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestrindən Fikrət Əmirovun Azərbaycan kapriçosunu ifa eləmək, o hissləri yaşamaq. Arzu edərəm ki, hər kəsə, hər kəsin belə arzuları Çin olsun həmişə.
Bu yaxınlarda əməkdar artist haqqında Euronews telekanalında süjet yayımlanıb. Süjetdə maestro onun musiqi yoluna təsir göstərən Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri ilə dərin bağlılığından danışıb. Euronews-un reportajı demək olar ki, gözəl bir mesaj oldu. Bütün Avropada həm Şuşamızı göstərdilər, həm mənim Şuşada anadan oğlu. O çətin bir yolu keçərək bu orkestrla çalışmağıma vurğulamaq çox yaxşı oldu əslində. Həmçinin dirijor haqqında çəkilən Maestro, İldırımlı Yollarla sənədli filmi 9-cu sənədli film festivalının finalına vəsiqə qazanıb. Çox gözəl bir film alındı və elə bir neçə gün bundan qabaq özündən eşitdim ki, bu film Türkiyədə 300 ölkə arasında göndərilən filmlərin arasında finala çıxıb və finala cəmi 6 film seçilib, 300 filmdən. Və çox sevindim onun adına, əminəm ki, uğurlu olacaq və bu yenə də bizim ölkəmizin mədəniyyətini bütün dünyada tanıtmağa bir təkan verir. Bizim bəstəkarlarımızın əsərlərini daha çox istərdim ki, tanıtmaq, daha çox yəni gənc bəstəkarların əsərlərini də tanıtmaq. Yəni bu hamısı vacib bir məqamlardır və bir çox planlar əlbəttə mütləq şəkildə bizim orkestrin həm ölkəmizdə misal üçün Gəncə, Şəki, Naxçıvan və s. şəhərlərində konsertlərinin təşkil olunması üçün çalışıram. Planlar həddindən artıq çoxdur. Gözəl fikirlər var, onların hamısının yerinə yetməsi üçün çalışırıq. Proqramımız davam edir və bu dəfə təqvim rubrikasında sözün üstündə duran əsl Azərbaycan kişisini, zəhmli və mərd insan olan, oynadığı filmlərdə canlandırdığı obrazlarda birbaşa özünü gördüyümüz bir sənətkarı yad edirik. Elə çox sevərək izlədiyimiz Axırıncı Aşırım filmindəki Kərbəlayı obrazı da sənətkarın özü üçün yazılıb sanki. Söhbət Adil İskəndərovdan gedir. Süjetimiz var, gəlin izləyək. Adil İskəndərov ağır təbiətli idi. Ancaq həmişə qeyri-adi, özünə məxsus zarafatları ilə xoş ovqat bəxş etməyi sevərdi. Köhnə kişilərin təbiəti var idi onda. Elə rol seçəndə də görünür təbiətindəki kimi bu ştrixləri nəzərə alırdı. Adil İskəndərov Bakıda və Moskvada teatr sənəti üzrə təhsil alıb. Bədaiyyə teatrında rejissorluq təcrübəsi keçib. 26 yaşında akademik dövlət dram teatrına qədəm basan İskəndərov çox keçmədən bu sənət məbədində baş rejissor, sonra isə direktor seçilib. Heç təsadüfi deyildir ki, o vaxtlar bu sənət ocağını Adil İskəndərov teatrı adlandırıblar. 1966-cı ilə qədər sənətkar kinoda aktyor kimi işləyib. İlk dəfə Hüseyin Seyidzadə Adil İskəndərova O olmasın, bu olsun filmində qoçu rolunu verib. Əslində, bu çox kiçik, epizodik bir roldur və filmdə onu bircə dəfə görürük. Kinoda aktyor kimi onun ən uğurlu işi Axırıncı Aşırım filmində yaratdığı Kərbəlayı İsmail idi. Adil İskəndərov bu roluna görə Ümumittifaq Festivalda kişi rolunun ən yaxşı ifasına görə nominasiyasının qalibi olub. Nə qədər ki, yerimdə sakit oturmuşdum. Heç kəs məni saymırdı. İtin qurdun ayağına verirdilər. Başımdan basırdılar. Elə ki, gördülər. Yox, ölməmişəm. Dünyanın gediş-gəlişini başa düşürəm. Onda məni hörmətə mindirdilər. Mənə belə hörmət lazımdır. Qoylab, qoşun göndərsinlər. Aktyorun yaratdığı obrazlar içərisində Qanun naminə filmindəki Kamilov xüsusi qeyd edilməlidir. Adil İskəndərov bu rolu o qədər təbii ifa edir ki, tamaşaçı onun istedadına valeh olur. Ömrünüz uzun olsun. Stəkərim, çal, mənim havamı çal. Heyvə gülü. Ay gülüm, ay gülüm, ay gülüm sən. Əhməd Hardadır bu böyük sənətkarın quruluş verdiyi yeganə filmdir. Tamaşaçı onun səmimiyyətini hər kadrda duyur. Yox, qız!
O istəyirdi ki, azərbaycanlılar öz obrazlarını kinoda da olduğu kimi görsünlər. 40 ilə yaxın teatrımızın, ekran sənətimizin inkişafına xidmət edən sənətkar 18 sentyabr 1978-ci ildə vəfat edib. Adil İskəndərovun yaradıcı irsi doğrudan da əsl məktəbdir. Bu məktəbin yetirmələri hələ neçə illər kinomuzu, teatrımızı yaşatmaq qüdrətinə malikdirlər. Qədim tarixi, zənginliyi və özünə məxsusluğu ilə seçilən Azərbaycan musiqisi dünyanın qəbul etdiyi sənət nümunəsidir. Və bu sənətin çox dəyərli daşıyıcıları, simaları var. Bunlardan biri isə, ən önəmlərindən biri isə dahi bəstəkar Üzeyir Hacıbəylidir. Onun doğulduğu gün, sentyabrın 18-i Azərbaycanda Milli Musiqi Günü kimi qeyd edilir. Sujetimiz var, gəlin izləyək. Üzeyir Hacıbəyov. Bu ad Azərbaycan musiqisinin ən önəmli adlarından biridir. Klassiklərin əbədi müəllifi. Azərbaycan musiqisini beynəlxalq aləmdə tanıdandır və bütün müsəlman şərqində ilk opera sənətinin banisidir. Üzeyir Hacıbəyov 1885-ci il sentyabrın 18-də Ağcabədidə dünyaya gəlib. Musiqi xadiminin doğum günü ölkəmizdə hər il musiqi günü kimi qeyd olunur. Maestro Niyazi hər zaman Üzeyir bəyin doğum gününü o zaman Azərbaycan Dövlət Konservatoriyasının, Üzeyir bəyin yaratdığı konservatoriyanın qarşısında, indiki Bakı Musiqi Akademiyasının qarşısında hər zaman simfonik orkestrdən qeyd edildi. Biz musiqiçilər əlbəttə ki, bu günü hər il gözləyirik, çünki artıq musiqimizin peyğəmbəri Üzeyir bəyin doğum günü Azərbaycanın musiqi günüdür, musiqi bayramıdır. Şərqdə ilk opera Leyli və Məcnun. Dünya şöhrətli Arşın Malalan. Bütün bir xalqın qeyrət, qəhrəmanlıq kimi səslənən Koroğlu operasını. Özümə düşməm, ayrı düşdüm ondan mən, ayrı düşdüm ondan mən, hey, ondan mən, hey, ondan mən, hey. Sənsiz və sevgili canan mahnılarının. Torpağımızın əbədiliyini ifadə edən Azərbaycan himni kimi əsərləri onun yaradıcılığının əsasını təşkil edir. Onun bir kitabı Azərbaycan xalq musiqinin əsasları ancaq bu bir kitaba görə Üzeyir bəy akademik ola bilərdi və oldu. Hacıbəyovun musiqisi yalnız melodik gözəlliyi ilə deyil, həm də onun dərin mənası və insan ruhuna təsiri ilə seçilir. Hər gecəm oldu kədər, qüssə fəlakət sənsiz. Bizdə yeni bəstəkarlar var, onlar Amerikada oxurlar. Əlbəttə onların dünya görüşü biraz dəyişir, amma yenə əsas məsələ, əgər siz Üzeyir bəyin kitabı oxumamışsınız, muğamı duymursunuz, xalq musiqini sevmirsinizsə, sizin musiqi, nə deyim, Avropada, Amerikada 1000 dənə belə bəstəkarlar olacaq. Və siz, sizin fərqiniz o nədən olmalıdır? Fikrət Əmirovun əsərləri indi dünyada, hər yerdə ifa olunur. Niyə? Çünki simfonik muğam, unikal bir formadır və ancaq Azərbaycanda əmələ gəlir.
Sevin Üzeyir Bey, bulasın musiqini. Bu hep opera, hem musiqi komedi, hem romanslar, sensiz sevgili canan bu əsr şedevrlər. Qulasın bunu. Çünki adam Üzeyir Bey'in musiqini qulasarkən paklaşır, daha təmiz olur. Yaltada Qalasaray kimi məşhur olan və içərisində bir çox film çəkilən, Kırımın vizit kartı hesab olunan Qaranquş yuvası qəsrindən maraqlı görüntülərimiz var. Bura gələn insanlar dənizin sahilində, qayalıqda yerləşən Qaranquş yuvası qəsrinə çıxıb, bu hündürlükdən Kırımı seyretməyə üstünlük verirlər. İçərisində onlarla film çəkilən Qaranquş yuvasının maraqlı tarixçəsi var. 1877-1878-ci illərdə Rusiya-Osmanlı müharibəsində ruslar qalib gələndən sonra döyüşlərdə fərqlənən generallara torpaq sahələri hədiyə edilir. Kırımın Qara dəniz sahilindəki Avrora qayası da zabitlərdən birinə verilir. İddia edilir ki, həmin general ərazidə taxta daxma tikdirərək adını Sevgi yuvası qoyur. 1888-ci ildə hərbi həkim Adalbert Tobin Avrora qayasını satın alır. Tobinin nəvəsi qayanın üstündə General Life adlanan villa tikdirir. Lakin 1891-ci ildə baronun ölümündən sonra xanımı ərazini satışa çıxarır. Qırmızı kərpicdən tikilən villanı Moskvalı tacir Anna Rahmanova alır. Anna 1908-ci ildə General Life-ın yerində Qaranquş yuvası adlandırdığı qəsri tikdirir. Lakin məlum olmayan səbəbdən 1911-ci ildə qəsri neft milyonçusu Alman baron von Stengel ilə satır. Bir fərziyyəyə görə Stengel Bakı neftindən qazandığı pullarla aldığı qəsirdə dərhal təmir işləri başladır. Baronun istəyi ilə qəsr Reyn sahilindəki orta əsr qalalarını xatırladan gotik qəsrə çevrilir. ...1927-ci ildə zəlzələ zamanı qalanın altındakı qayada çat əmələ gəlir. Bundan sonra istirahət evinin fəaliyyəti dayandırılır. Yalnız 1967-ci ildə yenidən bərpa işləri başlayır. Qəsrin ətrafı betonlanır, interyer qismən dəyişdirilir. Bərpadan illər sonra 2002-ci ildə Qaranquş yuvası yenidən qapılarını ziyarətçilərinə açır. Qəsr 2011-ci ildə milli əhəmiyyətli memarlıq və tarixi abidələr siyahısına salınır. On Balaca Qaradərili, Amfibiya Adam və Mio Uzaq Ölkədə filmlərinin bəzi epizodları burada çəkilib. Bura dünyanın ən gözəl qalalarından biri sayılır. Kiçik olmağına baxmayaraq, memarlığı və gözəlliyi ilə Qaranquş yuvası nağıl qalası hesab olunur. Həftə ərzində dünyadan və ölkəmizdən mədəni hadisələrin yer aldığı xəbərimiz var rubrikası ilə mədəni ritm davam edir. Gəncə şəhərində dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin xatirəsinə həsr olunan Nizami Günləri layihəsinin təntənəli bağlanış mərasimi keçirilib. Layihənin sonuncu günü Nizami məqbərəsinin önündə görkəmli bəstəkar xalq artisti Əfrasiyab Bədəlbəylinin Nizami operası nümayiş etdirilib. Türkiyədə keçirilən 3-cü Beynəlxalq Antalya Yörük Türkmən Festivalı çərçivəsində Azərbaycanlı sənətçilərin təntənəli konsert proqramı təşkil olunub. Konsertdə Türk dünyası arasında həmrəylik, vətən, Azərbaycan-Türkiyə qardaşlığına həsr olunan mahnılar, Azərbaycan suitası, cəngi kimi milli rəqslərimiz tamaşaçılara təqdim edilib. Sənətçilərin çıxışı festival tamaşaçıları tərəfindən xüsusi alqış və birlik şüarları ilə qarşılanıb. Orta Dünya savaşa giriyor. Kino tarixinin ən bahalı serialı olan Üzüklərin Hökmdarının ikinci sezonu nümayişə başlayıb.
Birinci sezonu 2022-ci ildə yayımlanan Ekran İşinin ikinci sezonu 8 seriyadan ibarətdir. Bu gücdən qorxmağında bir hikmət var. Sauronun elində təhayyül ediləməz bir kötülük yarata bilər. Fantaziya, macera və dram janrında çəkilən serial John Tolkien'in eyni adlı əsərinin yeni ekran versiyasıdır. Eninde sonunda Sauron'un gözü bir delik açıyor ve gerisi içeri süzülüveriyor. Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu Ermitaş mükafatının laureatı olub. Polad Bülbüloğlu onun fəaliyyətinə verilən yüksək qiymətə görə təşəkkürünü bildirib, çıxışını Qorxma, mən səninləyəm filmindən mahnı səsləndirməklə yekunlaşdırıb. Türkiyədə keçirilən 3-cü Beynəlxalq Antalya Yörük Türkmən Festivalında ölkəmizin milli mədəni dəyərləri təbliğ olunub. Bu il ilk dəfə festival çərçivəsində qurulan Azərbaycan Milli Çadırında ölkəmizə məxsus sənət nümunələri, əl işləri, xalçalar, suvenirlər, müxtəlif milli geyimlər, o cümlədən kəlağaylarımız, eləcə də musiqi nümunələrimiz təqdim edilir. Rəqəmsal texnologiyalar və süni intellekt dövründə klassik incəsənətə sanki yeni nəfəs gəlib. Neyron şəbəkələrin işi sayəsində məşhur tablolar indi tamamilə yeni işıqda görünür. Rusiyalı mütəxəssislər texnologiyanın bu inkişafından yararlanaraq məşhur əsərləri canlandırıblar. Sosial şəbəkələrdə bununla bağlı kadrlar yayılıb. Dünya şöhrətli aktyor və musiqiçi Will Smith Formula 1 Azərbaycan Qran Prisi çərçivəsində ölkəmizə gəlib. O, öz sevənləri ilə görüşüb və səmimi anlar paylaşıb. Will Smith idman yarışının ilk günündə möhtəşəm çıxışı ilə pərəstişkarlarına unudulmaz anlar yaşadı. Özəl reportajların, maraqlı görüntülərin olduğu bir bölümün daha sonuna gəlib çatdıq və onu da qeyd edim ki, sosial mediadan proqramımıza göstərdiyiniz diqqətə görə hər birinizə ayrıca təşəkkür edirik. Proqramı yenidən izləmək istəsəniz, Naxçıvan Televiziyasının YouTube səhifəsinə daxil olursunuz, şərhlərdə isə fikirlərinizi bildirməyi unutmursunuz. Bu dəfəlik, bu bölümlük bu qədər. Növbəti həftə görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.